Aziz tamaşaçılar, Azərbaycan təbliğat maşınının əsas məqsədi bizi bu süni adlı süni dövlətin köklü xalqlarını güya bizim bu vahid dövlətin ayrılmaz hissəsi hamımızın da Azərbaycanlı olduğumuza istər Türk olsun, istər Talış, Ləzgi, Avar və s. bunların hamısının qardaş olmasına inandırmaqdadır. Bu, Azərbaycan təbliğat və təşviqatın hər zamanki boşboğazlığının əsas leytomotividir. Bununla belə, əlbəttə ki, bu süni dövlətdə saydığımız xalqların statusu haqqında heç nə deyilmir ki, deyilmir. Əsas sahiblər onların özləri, yəni türklərdir. Biz isə köklü xalqlar heç ikinci sort növə layiq görülməyən vətəndaşlar. Siz özünüz anlayırsınız ki, bunlar boş sözlərdir. Bir halda ki, birinin hər şeyi var, digəri isə hər bir şeydən məhrumdur. Onda qul və onun sahibi arasında hansı qardaşlıqdan, hansı vəhdətdən danışmaq olar? Qardaşlıq yalnız bərabər hüquqlu insanlar arasında ola bilər. Qardaşlıq bərabər hüquqlu individ və cəmiyyəti birləşdirən mehriban qonşuluq, qarşılıqlı hörmət və hətta məhəbbətdir. Əgər bugün kimsə şişirtmədən təmiz ürəklə deyə bilər ki, türklər və tutaq ki, talışlar bərabər hüquqlu cəmiyyətlərdir. Əlbəttə ki, yox. Bu, bütün dünyaya məlumdur. Amma Azərbaycan təbliğatı bunu təkrarlamaqdan yorulmur. Lakin bugünkü söhbətimiz bu barədə deyil. Bu boşboğazlığa biz artıq öyrəşmişik. Hamı öyrəşir. Artıq heç kim buna fikir vermir. Bugün söhbət başqadır. Bugün mən Azərbaycan təbliğat və təşviqatında peyda olunmuş yeni notlar barədə danışmaq istəyirəm. Azərbaycan kütləvi informasiya vasitələrində bir mənalı olaraq talış hərəkatının liderlərini fiziki cəhətdən məhv edilməsinə bağlı təhdidlər səslənməkdədir. 27 fevral 2016-cı il Yerevan şəhərində professor, politoloq, Talış Milli Hərəkatının rəhbəri Fəxrəddin Əbosuzadə və Rusiya Prezidenti yanında Millətlər Arası Münasibətlər Şurasının üzvü Rusiya Talış Diyasporasının sədri İsmail Şabanovun da telekörpü vasitəsilə iştirak etdikləri Azərbaycanın köklü xalqlarının problemlərinə həsr olunmuş dəyirmi stolun keçirilməsindən sonra Azərbaycanın bütün qələm əhli bu saxta dövlətin bütün ağla gələn və gəlməyən çap və audio-yuzal vasitələrini bürüyən ümumi-milli ağlaşma başladı. Azərbaycan təbliğatının bəsit və kasıb arsenalında nə vardısa tamaşaya çıxarıldı. Dəyirmi stolun nə üçün Bakıda deyil, Yerevanda keçirməsi ilə maraqlanmaq əvəzinə axı hər nə cür olursa olsun, hakimiyyət öz vətəndaşlarının qeydinə qalmalıdır. Azərbaycan kütləvi informasiya vasitələri heç bir ayrı seçkilik etmədən Talış Milli Hərəkatının lideri və üzvlərinin ünvanına küçə söyüşləri yağdırır, onları Azərbaycanın çürəyini yiyib, suyunu içib, indi də quyuya tüpürməkdə, satqınlıqda ittiham edirlər. Hamısı da belə kustar biçimdə onların özlərinin Azərbaycan haqqında düşündükləri bəsit şablon fikirlər formasında. Azərbaycan xalqlarının dırnaqlar arası vəhdəti və digər bu tip bayağılıq şəklində. Amma ən əsası odur ki, onların bu ağlaşma və axzarında əvvəllər bu qədər də
bariz görünmeyen yeni elementler peyda olur. Mən liderlerimizin ünvanına açıq aşkar deyilən hədə qorxunu nəzərdə tuturam. Azərbaycanlıların Samaradakı Ocaq qəzeti Fəxrəddin Əbbaszadə və İsmail Şabanov haqqında məqaləsini belə başlayır. Dodujan Atavullayev adlı tacik müxalifətçisi var idi. 2012-ci ildə onu Moskvada günün günorta çağı öldürdülər. Bu cümlədən sonra qəzet Rusiyadan şikayət edərək yazır ki, niyə Rusiya Fəxrəddin Əbbaszadə və İsmail Şabanovu qovub Azərbaycan hökumətinin əlinə vermir. Bununla belə məqalə yalnız iki məsələyə, bu şəxsiyyətlərin gözdən salınmasına və Rusiyanın Azərbaycana qarşı siyasətinə xüsusilə də talış məsələsində həsr olunub. Sizdən soruşuram, mənim türk dilli qonşularım, tacik müxalifətçisi Dodujon Atavullayev bura nə dəxli olan şəxsdir? Yerivanda keçirilmiş dəyirmi stola və bizim liderlərimiz Əbbaszadə və Şabanova nə adiyyəti var? Bəli, mənim əzizlərim, siz düz başa düşdünüz. Dodujan Moskvada günün günorta çağı öldürülüb. Bu nə deməkdir? Eyham aydındır. Səsinizi çıxartmayın. Yoxsa sizi də Dodujan kimi günün günorta çağı Moskvada öldürəcək. Məgər belə deyil? Digər Azərbaycan mətbuatı da bu məsələ haqqında bu biçimdə yazılar çap olunur. Mən talış hərəkatının adından qətiyyətlə bəyan edirəm. Biz liderlərimizə qarşı belə özbaşınalıqlar edilməsinə yol verməyəcəyik. Və mən əminəm ki, Rusiya hökuməti də siyasi rəqiblərin Moskvada fiziki məhvi Rusiya Federasiyası vətəndaşlarının ünvanına Rusiyada çap olunmuş qəzetin səhifələrindən edilən hədə qorxunu da cəzasız qoymayacaqlar. Millətlər arası qarşı durma yaradan hədə qorxuları. Mən bugün Rusiyana basmış türk dilli qonşularımızı səsləyirəm. Sizin Rus xalqını istismar etməyiniz azmış kimi qeyri-kübar köçəri xarakterinizlə Rusiya şəhərlərində gəlirli isti yerləri də zəbt etmişsiniz. Öz dırnaqarası hökumətinizlə sizi hər tərəfli bürümüş rüşvət və insanların mənəviyyatını pozmaq hərisliyilə böyük Rus torpağına ləkə gətirirsiniz. Siz hələ insanları açıq aşkar qırğın və talana da səsləyirsiniz. Nəzərə alın ki, ey məxluqlar, əgər sizin süni dövlətinizdə zərrə qədər döyüş şücaəti və cəsurluq varsa, bu talışlar, ləzgilər və digər köklü xalqların bu torpaqların əsl sahiblərinin hesabınadır. Siz həmişə gəlirli işlərlə alqı-satqı, rüşvət almaq və rüşvət verməklə məşğul olmuşsunuz. Budur sizin sferanız. Qətiyyətlə elan edirəm, əgər biz liderlərimizin ünvanına xırda bir hörmətsizlik hiss etsək, əgər bizim liderlərimizin başında bir tük belə azalsa, sizə Varfolomey gecəsi təşkil edəcəyik. Sizin hamınızı 7 arxanıza qədər tanıyırıq. Odla oynamayın. Ağlınızı başınıza yığın. Pomidor xiyar alverinizlə məşğul olun. Hə, bir də deputatınız Agil Abbasın məsləhət verdiyi kimi soğanla. Yaşasın Talışistan, yaşasın xalqımızın liderləri Fəxrəddin Əbbaszadə və İsmail Şabanov.
mehribanım mehriban. Dur oyna çal oyna. Mehribanım mehriban. Dur oyna çal oyna. Yaşı olan gerçek kız çal oyna. Güzel olan güzel kız çal oyna. Mehribanım mehriban. Dur oyna çal oyna. Mehribanım mehriban. Dur oyna çal oyna. Yaşı olan gerçek kız çal oyna. Güzel olan güzel kız çal oyna. Salam bizim hörmətli tamaşaçılar. Sizi deyib gəlmişəm, ey bizim türk dilli qonşularımız. Çoxdandır imkan tapa bilmirdim ki, sizinlə söhbətlərimi davam etdirəm. Bugün Allahın köməkliyi ilə fürsət tapıb, bəzi mətləblər haqqında sizinlə söhbət etmək istəyirəm. Əvvəllər olduğu kimi, indi də ənənəmizə sadiq qalacağım. Hər şeyi öz adı ilə sizə çatdıracağım. Söhbətimin əvvəlində istərdim ki, sizin hər birinizi Novruz bayramı münasibətiylə təbrik edeyim. Bugün yaxşı bilirsiniz ki, axır çərşənbə günüdür. Dünən gecə hamılıqla il axır çərşənbəsini qeyd elədik, bayram elədik. Qarşıdan da Novruz gəlir. Belə bir əlamətlər gündə insafsızlıq olardı ki, öz qonşularımızı bayram münasibəti ilə təbrik etməyəm. Bu bayram sizlərin də çoxu yaxşı bilir ki, talışların milli bayramıdır. Min illərlə talışlar bu bayramı lap binayı qədimdən, Adəmin vaxtından qeyd eləyirlər, bayram eləyirlər. Sizlər də nə vaxt, hansı yolla, necə bu torpağa gəlmisiniz bundan asılı olmayaraq bugün bu bayramı qeyd edirsiniz. Ona görə də bayramın milləti olmaz deyərlər. Əksinə, hər bir talış daha çox sevinir ki, bizimlə birlikdə sizlər də Novruzu milli bayram kimi qeyd edirsiniz. Ona görə də talışlı, türklü bütün bu bayramı qeyd edənləri bugün təbrik edirəm. Gözünüz aydın olsun, ömrünüz işıqlı olsun, günləriniz bayram olsun, bayramınız mübarək olsun. Hətta bayram olmayan günləriniz də bayram kimi keçsin. Allah Teala'dan arzu eləyək ki, öz bütün bəndələrini belə bayramlarla sevindirsin. Və bizim hər birimiz də Allahın böyüklüyünə şükür eləyək ki, bizim belə bayramlarımız var və onları qeyd etmək imkanındayıq. Belə bir təbrikdən sonra məcburam ki, bəzi başqa çox da xoş olmayan məsələlər haqqında danışam.
təbrikimin axırında dedim ki, Allah'a şükür olsun ki, hər birimizin belə bir bayramı qeyd etmək imkanımız var. Amma gəlin indi fikir verək. Görək doğrudan mı imkanımız var, ya yoxdur? Görək doğrudan mı sizlərin hər biriniz bu əziz bayramı ürək dolusu, könlünüz istəyən formada, necə deyərlər, dəbdəbə ilə, təntənə ilə, cəhcəlanla qeyd etmək imkanınız var ya yoxdur? Nə qədər ağır olsa da etiraf edək ki, çoxlarının belə bir imkanı yoxdur. Yadınızda olar, 300 il bundan əvvəl Kürdün böyük şairi Molla Pənah Vaqif sizin ana dilinizdə bu bayram haqqında belə yazırdı. Bayram oldu, heç bilmədim neyim. Bizim evdə dolu çuval da yoxdur. Yəni şair şikayət eləyirdi ki, heç unumuz da yoxdur ki, çörək pişirək yiyək. Neyin ki, şirin çörəklər, müxtəlif şirinlər, şəkər bura, paxlava və s. belə şirinlər pişirib süfrəyə qoyaq, bayram eləyək. O şeir yazılan vaxtdan təqribən 300 il keçib. Fikir verin ki, sanki bu 300 il ərzində bir addım da qabağa getməmsiniz. Sanki yenə 300 il bundan əvvəlki dövrdə yaşayırsınız. Minlərlə adamın bugün Azərbaycanda heç un pişirməyə, çörək pişirməyə unu da yoxdur. Kimdir günahkar? Niyə belə olmalıdır? Axı bizim sizinlə birlikdə yaşadığımız həmin o torpağa Allah olmayan rüzgar bəxş eləyib. O elə bir torpaqdır ki hər cür nemət yetirir. Əgər bu torpağı biz özümüz əkib becərsək heç nəyə ehtiyacımız olmaz. Ancaq imkan verirlərmi? Kimdir günahkar? Bu necə dövlətdir ki, necə məmləkətdir ki, hətta öz taxılının da yarısından çoxu xaricdən alıb gətirir. Xaricdən alınıb gətirilən o taxılı da qan qiymətinə, dədələrinin qiymətinə sizlərə satırlar. Hələ onu demirəm ki, o taxıla çörək taxılı adı ilə müxtəlif cür yem, malqara yemi alıb gətirirlər. Hələ onun yuna da Allah bilər, nələr qatırlar və onu un kimi sizə satırlar. Siz də ondan çörək pişirib öz uşaqlarınıza yedirdirsiniz. Amma hətta o unu da çatdıra bilmirsiniz. Çünki imkan yoxdur. Bugün biz qürbətdə olsaq da Azərbaycan haqqında kifayət qədər məlumatımız var. Azərbaycanın qəzetlərini internet saytlarını açsan adamın ürəyi qana dönür. Ən çox xəbərlər nədir? Kiminsə kredit borcu vardı, özünü yandırdı. Kiminsə kiməsə borcu vardı, vurub bıçaqlayıb öldürdü. Ən dəhşətlisi isə nədir? Cavan gəlin öz iki ac uşağını ac qarına məktəbə yollayır ki, bəlkə məktəbin yeməkxanasında nəsə ona verdilər, onlara verdilər, onlar bir şey yedilər. Və bu səhnəyə, bu vəziyyətə tab gətirməyib, sonra da özünü asıb öldürür. Adamın tüstüsü təpəsindən çıxır. Bu məmləkət, yəni 300 ildə bu qədər geri qalıb, bir addım qabağa getməyib, əksinə geriləyib. Axı sizin günahınız nədir? Kimdir günahkar? Kimsələr qalxıb deyərlər ki, yenə
başladı hökumətdən danışmağa, dövlətdən danışmağa. Bəs nədən danışaq? Kimdən danışaq? Bəlkə qonşulardır sizi bu ac vəziyyətdə saxlayan. Bəlkə başqa xalqlardır, dövlətlərdir, imkan vermir ki, hər biriniz öz bayramınızı, əziz bayramınızı ürək dolusu ilə qeyd eləyəsiniz. Niyə axı bu əziz günlərdə də çoxlarınızın üzü gülmür, gözlərdə bir qəmginlik var, bir dərd var, bir hüzur var. Cəmaatın üzünə baxmaq olmur. Adamın ürəyi qana dönür. Və bunun günahı kimdir? Kənarda deyil ki. Günahkar bu hökumətdir, bu dövlətdir ki sizi bu günə qoyubdur. Niyə görə bu hökumət bəs bu qədər düşmən kəsilib sizə? Əvvəllər çox danışmışam bu haqda. Amma bu danışmaqla qutaran söhbət deyil axı. Axı bu dövlətin milyardlarla sərvətini bir nadan öz ailəsi ilə birlikdə aparıb yeryüzünün bütün məmləkətlərinə səpəliyir, paylayır. Yer qalmayıb, bucaq qalmayıb. Dədəsinə park açmasınlar, heykəl açmasın, qoymasınlar. Yer qalmayıb o pulları səpələməsinlər. Ancaq heç olmasa bu əziz bayram günlərində o milyardlardan cüzi bir hissəni ayırıb sizə vermirlər ki, bayramınızı qeyd eləyəsiniz. Əvvəllər bu haqda çox demişəm, amma bu əziz gündə nə qədər ağır olsa da bir daha təkrar edirəm. Kim əsas günahkar? Günahkar bu dövlətdir. Günahkar bu hökumətdir. Və o hökumətin başında dayanan İlham Heydəroğlu Əliyevdir. Niyə görə günahkardır? Çünki o özü şəxsən və onun ətrafı hamısı sizə nifrət eləyir. Sizləri adam hesab eləmir. Ona görə də sizləri qara mal vəziyyətində saxlayır. İmkan vermir ki, heç olmasa bu bayram günlərində ürək dolusu yiyəsiniz, deyib görəsiniz. Sizə çox şeylərdən danışa bilərəm, çox faktlar gətirə bilərəm. O faktlar ki, bu İlham Əliyevin və onun ətrafının siz türklərə, türk dilli əhaliyə olan nifrətini sübut eləmək üçün. Sübut eləmək üçün ki, bunlar o qədər sizləri sevmirlər. Bizlər heç talışları qoyaq bir kənara. Ləzgini, avarı, başqasını qoyaq kənara. Axı bu dövlət sizindir. Və siz də onun titul xalqısınız. Və o cür aç, yalanaz vəziyyətdə yaşayırsınız. Heç bayramınızı bayram kimi qeyd eləyə bilmirsiniz. Hardan gəlir bu nifrət? Sizi aparım, çıxardım təqribən Sumqayıt hadisələrinə. Sumqayıtda ki, 1988-ci ildə məlum hadisələr oldu. Həmin dövrdə bu sizin sevimli prezidentiniz İlham Əliyev Moskvada yaşayırdı. Burada Beynəlxalq Münasibətlər İnstitutunda müəllim işləyirdi. Bizim əlimizdə bunların hamısının sənədləri var, sübutları var. Bunun audio, video yazıları var. Yəni bunları havadan danışmırıq. Əlimizdə olan bir sənəddə belə deyilir. Müəllimlərdən biri baxıb görür ki, İlham Heydəroğlu çox qanı qara halda dayanıb bir qıraqda. Ona yaxınlaşıb soruşur ki, nə olubdur? Deyir, bəs Sumqayıtda belə məlum hadisələr olub, ona görə qanım qaralıb.
kişi ondan soruşur ki, axı senin kanın niye qaralır? Orada axı mən biləni ermənilərə divan tutulub. Azərbaycanlılar, türklər orada ermənilərə divan tutublar. Onları qətlə yetiriblər, qovublar. Sənin kanın niye qaradır? Nə desə yaxşıdır İlham Heydər Orlaniyev? Deyir ki, mən Azərbaycanlı deyirəm, mən Kürdəm. Bu namərdlər orada bu cəmaatın başına belə oyunlar açıblar. Bax, həmin o Kürd İlham Heydər oğlu Əliyev bugün həmçinin ölüm qisasını sizdən alır. Amma sizlərin çoxu da ona baş əyirsiniz. Cənab prezident deyirsiniz. Ayaqlarının altını yalamağa hazırsınız. Bu məmləkətdə yaltaqların əlindən tərpənmək olmur. Hamısı vəzifə arzusu ilə, pul arzusu ilə, hökumətə, dövlətin başçısına yaltaqlanmaqdan başqa bir iş bilmir. Siz de hamınız sakit buna bakırsınız. Susursunuz. Niye susursunuz ben bilmirəm. Ancak onu bilirəm ki, o susmağın axırı ne olacak? İstemezdim ki bu bayram gününde bu haqda size danışam. Ama ne edeyim? Güya o memleketdə bayramla, toyla, yasın, ağ günle, qara günün bir fərqi qalıb mı? Hamınız qara gündəsiniz. Yeməyə çörək tapmırsınız. Cəmaatın çoxu bayramını bayram kimi qeyd eləyə bilmir. Baxmayaraq ki, bu Azərbaycanda yaşayan bütün müsəlmanların ən əziz bayramı olub bugün. Hətta bu bayramı da lazımi səviyyədə qeyd eləyə bilmirsiniz. Nəinki lazımi səviyyədə? Çörək tapa bilmirsiniz heç. Süfrəyə burasınız ki, sizin balalarınız doyunca çörək yesinler. Hələ demirəm ki, o çörəyin içində neler var. Belə bir vəziyyətdə yaşayırsınız. Və o prezidentə pəhpəh deyirsiniz, əl çalırsınız. O isə ürəyinin bütün dərinliklərində sizin hamınıza nifrət edir. Və sizi o cür ac, yalavac vəziyyətdə saxlayır. İmkan vermir ki, hətta bu əziz bayramınızı da heç olmasa babat bir şəkildə qeyd eləyəsiniz, bayram eləyəsiniz. Məmləkətdə ağlamaqdan başqa səda gəlmir. Yoxdur gülüş sədaları, eşidilmir. Çünki millət hamısı pis gündədir. İndi bu məmləkət haqqında. Bilirsiniz ki, sizlərin çox böyük bir hissəsi tərk edib Azərbaycanı neçə on illərdir ki xarici məmləkətlərə yaşayır. Öz balaları üçün həm də vətəndə yaşayan valideynləri üçün bir tikə çörək dalınca düşübdür. Burada da xüsusən məsələn ən çox onların Rusiyadadır. Burada da axı Azərbaycan hökuməti, İlham Əliyev hökuməti imkan vermir ki onlar asudə, dinç başlarını aşağı salıb öz ailələri üçün, sizlər üçün bir tikə çörək qazanıb, vaxtı-vaxtında sizə göndərsinlər ki, siz də heç olmasa ona çörək alasınız, ət yağ alasınız. Heç olmasa ildə bir dəfə də olsa bayram günündə ürək dolusu bir süfrə açasınız. Buna da imkan vermirlər. Buradakıları da yoldan çıxardırlar. 3 milyondan çox Azərbaycan vətəndaşı hazırda Rusiyada yaşayır. Onların da başına mincir oyun açırlar. Onları da çörək var qoyurlar. Onları da məcbur edirlər ki burada bu dövlətin vətəndaşı ola ola gecə gündüz İlham Əliyev hökumətinə işləsinlər. İndi biz də şəxsən mən özüm bu vaxtda yazanda və sizin balalarınız sizin böyüktüyünüz, ərsiyə çatdırdığınız oğul və qızların bir çoxu haray həşir qaldırır.
saçını yolur ki, bəs bu tanış niyə görə İlham Əliyevə bu sözləri deyir? Siz lansınız demirsiniz, biz de demeyek, bəs ne olacak? Axı, əziz bayramlarınız bu hamısı belə qara bayrama dönəcək. Nə vaxta kimi lal olacaqsınız, nə vaxta kimi səsinizi içəyə salıb, qorxudan başınızı qaldırıb, heç olmasa öz haqqınızı tələb eləməyəcəksiniz. Deməyəcəksiniz ki, ay filan filan şüdənin oğlu, bu milyardları ki aparıb Vatikanda katakombaları təmir etdirirsən. Niyə bu cəmaata çörək pulu vermirsən? İmkan vermirsən ki, bu cəmaat heç olmasa bu əziz bayram günündə ürək dolusu bir süfrə açsın. Niyə imkan vermirsən? Heç biriniz səsini çıxartmır. Biz səsimizi çıxardanda bizi söylürlər. Burada, bu yaxınlarda bir məqalə yazmışam. İlham Əliyevin o tulaları ki burada işləyirlər müxtəlif vəzifələrdə. İmkan vermirlər sizin balalarınız burada sakit-sakit öz çörək pullarını qazansınlar. Fikir eləməyin, zənn eləməyin ki mən Rusiya hökumətinin tərəfini saxlayıram. Yox. Mən sizin dərdinizdən danışıram sizə. Burada öz tayfasından birini qoyubdur. Səfirin mavini Qudsi Osmanov. Yığır sizin uşaqlarınızı, onları Rusiya hökumətinin əleyhinə qaldırır. Onların hamısını məcbur edir ki, İlham Əliyevə, onun dədəsinə sağ ol desinlər. Nəyə görə sağ ol desinlər? Bu adamlar aclıqdan gəliblər bura. Burada özlərinə çörək tapıblar. Onları burada da çörək vay eləmək istəyirlər. Mən bu haqda yazmışam. Çünki o iclas ki keçirib, o Qudsi Osmanov, o iclasda ki sizin balalarınızı belə yoldan çıxardır. Onun audio yazısı mənim əlimdədir. Mən o haqda yazmışam və sizin balalarınız məni söylürlər. Allahınız olsun. O qədər Allah yolundan çıxmışsınız ki, Allah bugün sizi çörək fay eləyibdir. Heç əziz bayramınızı da istədiyiniz qədər qeyd edə bilmirsiniz. Bəs də ona buna böhtən yaxdınız. Deyə bilmirsiniz ki, öz balalarınıza başınızı aşağı salın, öz çörəyinizi qazanın. Axı sizə nə düşüb ki, bu dövlətin vətəndaşı ola ola, burada çörək pulu qazana qazana, oradan İlham Əliyev hökumətinə işləyirsiniz. Biriniz qayıdı bunu demir. Demir ki, günlərin bir günündə burada da çörək vay olacaqlar onlar. Nə vaxta qədər siz belə müti olacaqsınız. Uşaqlarınızı da o cür müti böyüdəcəksiniz. Bütün millətiniz hamısı İlham Əliyevə xidmət edir. O da sizin başınızda qoz sındırır. Sizə imkan vermir ki, öz əziz bayramınızı heç olmasa lazımi səviyyədə bayram eləyəsiniz. Cəmaatın üzünə baxmaq olmur. Elə bir kül üfürüblər onlara. Ürək dolusu bir-birindən bayramlaşa bilmir heç kim. Da bundan da pis gün gözləyirsiniz. Axı, niyə demirsiniz öz balalarınıza ki, başınızı aşağı salın, çörək pulunuzu qazanın? Nə düşünürsünüz bu İlham Əliyevin dalınca? Əgər bu yaxşı prezident idisə, niyə görə başlarını götürüb qaçıb gəliblər başqa dövlətdə yaşamağa məcburdular, burada çörək pulu qazanırlar? İlham Əliyev imkan vermir ki, burada da onlar o çörəklərini rahat-rahat qazanıb, öz ailələri ilə oturub şirin-şirin yesinlər və ondan bir hissəsini də öz valideynlərində göndərsinlər. Orada sizi çörək vay eləyib İlham Əliyev. Burada da çörək vay eləmək istəyir. Mən bunu demək istəyirəm sizə. Amma sizin bəzi nadan, kütbeyin, ailə, ata tərbiyəsi, ana tərbiyəsi görməyən balalarınız burada da Bakıda da oturub məni söyməklə məşğuldurlar.
sizin Allah'ınız yoktu mu? Niye öz babalarınıza demirsiniz ki, ay babam, bu tavuşun günahı nedir ki hakikati size çattırır, sizin gözlerinizi açır? Niye göre şeytana kulluk ediyorsunuz? Gidin öz dede babalarınıza, ata analarınıza, kardeş bacılarınıza kulluk edin. Min cür azap, eziyet de burada kazandıkları pulları da İlham Aliyev'in yolunda koyarlar. Ve biz ondan yazanda bu evden çıkıp min cür herze ve hediyen yazırlar bize. Söğüş, tehkir yazırlar bize. Ahı, bizim günahımız yoktu. Benim günahım yoktu. Ve o söğüşlerin, herze hediyenlerin hiçbirisi bana çatmaz. Çünkü ben onları hamsın bohçalayıp sizlere gönderirim. O adamların valideynlerine, ki bu cür nadürüst evlatlar böğütmüşsünüz, ataanaları orada acından kan kusur, emelli başlı bir bayram süfresi açabilmiş, onlar ise gelip şeytana kulluk ediyorlar. O şeytana ki o halkı da başka halklarla birlikte mahvediyor. Ne vakte kimi böyle mürtü olacaksınız? Ne vakte kimi böyle bayramlarınızı kara keçir dersiniz? Ne vakte kimi bu zulme dözersiniz? Axı siz ne tehar halksınız? Ben baş aça bilmirəm sizden. Biriniz başınızı kaldırıp öz hüququnuzu, öz haqqınızı tələb etmirsiniz. Başkaları da bunu tələb edəndə qayıdıb onun yeddi arxasını söyürsünüz. Məgər bu xalq söyüşdən başqa heç nə bilmir? Axı siz necə xalqsınız? Kim sizi yaradıb? Mən baş sındırıram, neçə illərdir baş aça bilmirəm ki hansı yuvanın quşusunuz? Axı siz də Allahın bəndəsisiniz. Allah'a bendelik, bendelik edin ve öz hakkınızı talep edin. Axı böyle geçse, dünyanın bütün hür melekleri yıkışıp gelse de sizin o devlete çare edebilmez. Onlar hiç yiyiblar sizin servetinizi, hamısını talayıblar. Bütün pullar onlardadır, onların hesaplarındadır. Bugün Rusya'dan bir balanız size 300-500 dolar pul gönderirse onu da size vermirler. Kaydıp resmi mezenleyle manatla verirler. Halbuki Karabazar'da o doların, o valutanın kıymeti 2-3 defa bahadır. Çünkü harda harici valuta varsa hamsını yığırlar altına. Çünkü bilirler ki bugün sabahlıktı. Bir şey kalmayıptı. Ahırları çatıp ve onda onlar yığdıkları pulları gidip hadise harcayacaklar, yiyecekler, içecekler ve sizin de dalınca tüpürecekler, söyleyecekler ki yaxşı elədik sizi, böyle güne koyduk. Bəs onda siz harada olacaksınız? Siz ne gündə olacaksınız? Niye göre bir Azerbaycan vatandaşı, bir Türk esimli vatandaş özüne böyle sual vermir? Əksinə, gazetleri açıp okuyorsan, internet saytlarına bakırsan, hamı İlham Əliyevə yaltaqlanır. Onun hükümetine yaltaqlanır. Biri korkudan, biri doğrudan, biri vəzifə arzusuyla, biri pul arzusuyla vs. vs. Bu halk yaşayabilir mi? Özüm cevap veririm size. Heç vaxt yaşayabilmez. Allah götürmez böyle bir şeyi. Allah o zulmü de götürmez. Ve böyle müti bendeyle de razılaşmaz. Heç vaxt o müti bende için, o köle için, o kul için günahlamaz. Ona göre de ben bu yerde sizden elbette özür istedim ki bu bayram tebrikinden sonra bu cür sözlerle size müracaat etmeli oldum. Ama bugün ben de bunları size demesem bir gün geç olacak. Bir gün orada alem değecek birbirine. Ve o halklar hamısı birbirinin üstüne düşecekler. Hamısı birbirini vuracaklar. O gün ne İlham Əliyev ne onun o Kürt mafyası orada olmayacak. Onlar hamısı yerlerini çoktan möhkəmlədiblər. Onlar gelip öz eş işletində olacaklar. Ama siz birbirinizi kıracaksınız. Minlərlə, on minlərlə, yüz minlərlə adam bir dərgin düşecek o memleketten. Hərə başını götürüp bir tarafa kaçacak. Axı niye? Böyle bir geleceği bile bile göre göre siz bu gündə susursunuz. Ona göre de bu əziz gündə bir daha sizin bayramınızı təbrik edirəm. Ancaq
daş ürəklə, ürəyimdən daş asılmış bir vəziyyətdə təbrik edirəm. Çünki bilirəm ki, sizin bugün çoxlarınızın bayram eləməyə heç nə halı yoxdur, nə imkanı yoxdur. Ona görə də bu əziz gündə, bu bayram günlərində mən sizə bir daha onu arzu edirəm ki, başınızı qaldırın, Allaha baxın, Allaha tapının, Allaha bilin. Bilin ki, siz hərəkət etməsəz, Allah bərəkət verməz sizə. Sizi Allah'a tapşırıram. Bayramınız mübarək olsun. Bakı şəhərciyinin sakinləri komendant tərəfindən işıqlarının qanunsuz kəsilməsindən şikayət edirlər. Onlar bu şəhərcikdə bir sıra hüquqlarının pozulduğunu deyirlər. Burada mənzil məcəlləsinin tələblərinə məhəl qoyulmur. Biz qanunvericiliyə uyğun olaraq mənzil mülkiyyətçilərin müştərək cəmiyyətini təsis etməklə yaşadığımız kompleksin idarə etməsinin öz üzərimizə götürmək istəyirik. Lakin, ilin 4 fəsli şirkəti buna mane olur. Şirkət, şəhərcikdə qanunsuz olaraq qurduğu komendant sistemi vasitəsilə hər ay 80 min manata dək pul yığır. Sakinlərdən hər kvadrat metrə görə 40 qəpik kommunal haqqı tələb edir. Məsələn, 100 kvadrat metr evi olan ayda 40 manata dək pul ödəməlidir. Bu məbləği ödəməkdən imtina edən sakinlərin işıqları söndürülür. Sakinlər bildirirlər ki, Azərişıq
hələlik şəhərciyə qanuni sayğac quraşdırmayıb. Komendant tərəfindən hər ay mənzillərə imzasız, peçatsız elektrik enerjisi istifadəsinə görə vərəqlər paylanır. Həmin vərəqlərdə yazılan məbləğ 5 gün ərzində ödənməsə, sakinlərin işıqları kəsilir. Tikinti şirkətinin nümayəndəsi ixtiyarı olmadığı halda vətəndaşın işığını kəsir. O, sayğacların olduğu qutunun qapısını kilidləyib və sakinin sayğacına müdaxilə edir. Sayğacın heç bir texniki səbəb olmadan elektrik cərəyanından ayrılmasına icazə verilirmi? Özünü sakinə təqdim etməkdən yayınan şəxsi hansı hüquqi məsuliyyət gözləyir? Şəhərcik sakinləri tikinti şirkətinin əlindən təngə gəldiklərini söyləyirlər. Bildirirlər ki, komendant sistemindən tutmuş kommunal haqqının bağlılığına, normal xidmət göstərilməməsinə, sakinlərin sayğaclarına qanunsuz müdaxilə, qupçaların verilməsinin gecikdirilməsi, rüşvət, özbaşınalıq onlara bezdirib. Yaranmış vəziyyətlə bağlı çoxsaylı müraciətlərimizə rəğmən, nəinki şikayətlərimizə baxılır, əksinə, sakinləri hədələyərək, təqil edərək, bilirsiniz bizim arxamızda kimlər dayanır, hara istəyirsiniz şikayət edin, sizi pulla basırarıq, sizi asarıq, kəsərik və bunlar kimi ifadələrlə sakinlər təqil edilir. Bizim narahatçılığımız təkcə bununla yekunlaşmır. Arxanızda kim dayanır sualı verəndə deyirlər ki, bizə Arif Paşayev himayədarlıq edir. Onu da qeyd edək ki, sakinlər olaraq eyni problemi su təchizatı ilə bağlı məsələdə də yaşayırıq. Su sayğaclarımız da Azersu tərəfindən qeydiyyətə alınmayıb, daha bir sakin deyir. Efirdə əks sədadır. 80 yaşlı Cəllabadlı, 3-4 polis işçisi məni yerlə sürüklədi. Hələ də evə həkim gəlir, iynə vurur. Qolu sarıqdadır, tərpədə bilmir. 80 yaşlı bir qocanın növbədən kənar içəri keçmək istəyi bu qədər polis işçisini niyə şirə döndərsin, çox maraqlıdır. Bilirsiniz, dərdimiz nədir? Bizim polislər hələ də xalqla rəftarı bacarmır. Elə bil, bu xalqdan yaranmayıblar. Bu xalqın içində yaşamırlar. Cəllabadın Məlik Qasımlı kəndində yaşayan 80 yaşlı Həmidullah Kərimov birinci qrup əlilidir. Azadlıq radiosuna danışır ki, ötən ayın 23-də polis əməkdaşları tərəfindən döyülübdür. Özü də hadisə Cəllabad rayonu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin 30 saylı Tibbi Sosial Ekspert Komissiyasının inzibatı binasının qarşısında baş verib. 80 yaşlı ahıl ora sanatoriyalardan birinə müalicə üçün göndəriş əldə etməyə gedirmiş. 10 manat verməmişdim. Pütyovka üçün rayon mərkəzinə VTK-ya getmişdim. Növbədə 50-60 adam vardı. Ürəyim xəstə, özüm təngi nəfəs oluram. Yaşıma, xəstəliyimə görə növbə gözləməməliyəm. Növbədən kənar keçmək istəyəndə polis işçiləri qollarımdan yapışdılar ki, olmaz. Dedim, abala, mənim 80 yaşım var. Bu qədər adamın arasında növbə gözləməyə səhətim çatmır. Səhətim yol vermir axı. Məni necə sürüdülərsə, növbədə dayanan adamlar əllərindən zorla aldılar. Bilirsiniz niyə? Çünki 10 manat verməmişdim. Orada işləri gücləri adamlardan 10 manat alıb növbəsiz buraxmaqdan ibarətdir. Həmidullah Kərimovun sözlərinə görə elə həmin gün rayon polis şöbəsinə dəvət olunub. Gəldilər ki, rəis səni şöbəyə dəvət eləyib. Mən də getdim. Dedim, ayıb olsun, sən qocalıqda kişiyə əl qaldırdılar. Söz verdi ki, axsaqqal narahat olma, tədbir görəcəyik. Ancaq deyir, polislər qollarından tutub onu sürüklədikləri üçün
qollarında kəskin ağrılar olub. Bu ağrılar polis rəisinin təsəllisindən daha güclü olduğundan o başına gələnlərdən Cəlilabad rayon prokurorluğuna ərizə ilə müraciət edib. Ürəyim elə orada dayanardı. Prokurorluqda yazdığım ərizədə hər şey olduğu kimi göstərmişəm. Məni yerlə bir sürümələrindən, qollarımı çıxmaqlarından, izləri hələ də qollarımda qalıb, əllərinin izləri. Bu nəinki polisə, heç insanlığa sığmır. Məni onların əlində növbədəki adamlar qurtarmasaydı, bilmirəm axırı necə olardı. Xəstə qoca adamam. Bəlkə də köməyimə çatmasaydılar, ürəyim elə oradaca dayanacaqdı. Həmdullah Kərimovun oğlu Niyaməddin Kərimov deyir ki, atasının döyüldüyünü eşidən kimi əvvəlki TİK binasının qarşısında oradasa rayon mərkəzi xəstəxanasına getmişdi. Atamı müayinədən keçirdik. Qollarındakı əskiklər qeydə alındı. Əziklər, qaralar qeydə alındı. Özünü yaxşı hiss etmirdi. Hələ də evə həkim gəlir, iynə vurur. Qolu sarıqdadır, tərpədə bilmir. 80 yaşlı bir qocanın növbədən kənar içəri keçmək istəyi bu qədər polis işçisini niyə şirə döndərsin? Çox maraqlıdır. Bunlara nə yeyib, nə içirlər? Görəsən, 2 həftədir kənddə hamı bu hadisədən danışır. Polis işçilərinin hərəkətini heç kəs həzm edə bilmir. Polislərdən izahat alınıbdır. Cəlilabad rayon prokurorluğundan bildirdilər ki, Həmidullah Kərimov rayon polis işçiləri tərəfindən xəsarət alması barədə ərizə ilə müraciət edib. Ekspertiziyadan keçib, adlarını çəkdiyi polis əməkdaşlarının izahatları alınıb. Lakin, ekspertiziyanın cavabı hələ prokurorluğa daxil olmayıb, araşdırma davam edir. Cəlilabad rayon şöbəsinin növbətçi hissəsində sualımızı eşidən növbətçi dəstəyicə astı. Daxili İşlər Nazirliyindən isə məsələyə münasibət öyrənmək mümkün olmadı. Olmadı ki, olmadı. Azərbaycan təbliğatçılığı uzun illərdir Xocalı mövzusunu ermənilərə, Azərbaycanda nifrətçilik, qonşu ölkədə hər şey üçün günahkar ermənilərdir. Ermənilərə Azərbaycanda nifrətçilik kitabı artıq ingiliscə nəşr olunub ki, onun da əsas məqsədi Azərbaycanda təsvir olunan ermənilərə nifrətçiliyi daha geniş dairələrə çatdırmaqdır. Jurnalistlərlə söhbətində kitabın ümummüəllifi siyasi elmlər namizədi, Cənubi Qafqazın coğrafi siyasətçilik eksperti Anjela Elibezova dedi ki, rus dilli variantı 2013-cü ildə işıqlandırılıb və kifayət qədər maraqlı səslənməyə layiq görülüb. Mövzusuna dair hər hansı tənqid səslənməyib. Ona görə ki, məhz azərbaycanlılar etiraf edirlər ki, onu oxumamışlar. Kitabı yazmaq üçün Azərbaycanın işıq, təhsil, bədii ədəbiyyatı, vəzifəli şəxslərin bəyanatları araşdırılmışdır. Kitabı rəsmi səviyyələrlə edilən bəyanatları, Azərbaycanın mətbuat saytları, ictimaiyyət dairəsində yayılan bəyanatların təsvirləri araşdırmaqla tərtib olunub. Bütün onları toplayaraq analiz etməyə başlamışıq, indi də toplamağı davam edirik, deyə Elibazova qeyd edir. Kitabın ümummüəllifi, başqalarına nifrətçiliyin qarşısını almaq təşəbbüsü Respublika Partiyasının rəhbəri Armini Adibekyan bildirib ki, həmçinin kitabın saytı var və orada Azərbaycan vəzifəliləri tərəfindən edilən bəyanatlar vardır. Onlar kitabda yer tapmamışlar. Əgər biz hamısını tətbiq etsəydik, 20 cildli əsər alınardı, deyə o qeyd edib. Kitab Ermənistan Respublikası Prezidentinin iş heyətinin İctimai Əlaqələr və İnformasiya Mərkəzinin yardımı ilə işıqlandırılıb. O, Ermənistan Respublikası Xarici İşlər və Sfiyor Nazirliklərinə verilib. Onlar da öz vasitələri ilə müxtəlif beynəlxalq strukturlara çatdırılacaqdır.
Jurnalistlərə eləcə də Xocalı Net saytının yeniləşmiş, təzələnmiş variantı və Azərcihid info saytının ingiliscə şöbəsi təqdim olundu. Adibekyanın sözlərincə Xocalı Net saytında Azərbaycan təbliğatçılığı tərəfindən təhrif olunmuş materiallar təqdim olunub ki, onların vasitəsilə də təhrif olunmuş informasiya yayılıb. Təqdim olunmuş siyahilər biri digərinə ziddir. 1992-ci ildə olunan müşahidələr, bəyanatlar tamamilə başqa şeylərdir. Bugünkü bəyanatlar başqa şey. Hadisələr tamamilə başqa tərzdə təqdim olunur və ciddi fərqlər görürük, deyə o bildirib. Təhlükəsizlik eksperti Samvel Martirosyanın sözlərincə Xocalı Net saytının ingilis dilində variantı kifayət qədər zənginləşdiriliblər. Saxtakarlıqlara dair yeni sübutlar yerləşdirilmişdir. Azərbaycan təbliğatçılığı uzun illər Xocalı mövzusunu bir tərəfli inkişaf etdirib, ona görə ki, Ermənistan dövlət səviyyəsi ilə həmin mövzuya geri dönməyib. Faktiki olaraq uzun illər öz variantına əks təsir olmadan imkanı olub təqdim etsin. Beləliklə, əzəmətli ordu saxtakarlığını nümayiş etdirməklə deyə o qeyd edir. Azərcihid info saytının ingilis dilli variantında ermənilərə nifrətçilik əks edən uşaq ədəbiyyatı metodşünaslıq təsvir olunub ki, orada ermənilər Adibekyana görə cəllatlar təsviri ilə təqdim olunub. Öncə sayt rus dilli idi. Aradakı ermənilər, çünki materiallar Azərbaycandan tərcümə olunurdu, bugün eləcə də ingilis variantındadır. Yəni, insanlara daha çox imkan verilsin ki, kimlərlə işləri var deyə o qeyd edir. Psixologiya Elmlər Naziri İzabella Qazaryanın sözlərincə, uşaqlar daxilində 3 üsul toxumunu səpiblər. Ermənilər şərq qüvvələrdir. Uşaqlar belə böyüməklə ermənini insan kimi deyil, şərq qüvvə kimi dərk etsinlər. Hərbi ekspert Karen Vartanisyanın sözlərincə, son 10 illiklərdə bir vəziyyət yaradılıb, haçan ki, Azərbaycanda dövlət təbliğatçılığı səviyyəsi nəticəsində Azərbaycanda erməniləri hər pis olay üçün günahkar bilirlər. Nə olsa pis bir əməl, ermənilər də günahkar. O dərəcədə təbliğatçılıqdır ki, nasist Almanyasında oxşar insanlığa nifrətçilik təbliğatçılığı yahudilərə qarşı olmayıb. Olmayıb. Nə qədər ki, Azərbaycanda var. Azərbaycanda ermənilərə qarşı edilir, deyə o qeyd edir. Ona bənzər təşəbbüslər məgər davam olunacaqmı sualına? Armine Adibekyan dedi. Bizə Azərbaycan imkan vermir, dayanaq daima materiallar verir. Hansıların analiz etməyə ehtiyacı var. Nə qədər ki, Azərbaycan həmin torpaq üzərində dayanıb, biz işsiz qalmayacağıq. O həmçinin bildirdi ki, artıq yeni layihələr aşılanır. Xüsusən Azərbaycanın kürü diplomatiyası barədə zəngin informasiya bazasını toplamışlar. Adibekyanın qənaətincə beynəlxalq platformlarda Azərbaycanda təsvir olunan olaylar barədə necə nəsil böyüyür, əla bilirlər. Bəs ki, nə üçün? Hər hansısa bir şey demirlər ki, bir sözlə belə olan halda sivilizasiya işləyir. Gözləmirəm ki, hiss olunacaq məsələ dəyişməkdədir ya dəyişəcəkdir, deyərək Adibekyan sonda bildirib. Azərbaycanın siyasətçiliyi, bax, bu cürdür. Bu cür.
keçisidir Qəzəylin əlbəklər Səməni mazlı gəlin incə belində kəmər Baharın elçisidir Qəzəylin əlbəklər Yurdumuza yaz gəlir Tez barışsın küsənlər Hale sizə yar olsun Sevilənlər, sevənlər Yurdumuza yaz gəlir Tez barışsın küsənlər Hale sizə yar olsun Sevilənlər, sevənlər Qəzəylin əlbəklər, səməni mazlı gəlin, incə belində kəmər, baharın elçisidir. Qəzəylin əlbəklər, yurdumuza yaz gəlir, tez barışsın küsənlər, talih sizə yar olsun, sevilənlər, sevənlər. Yurdumuza yaz gəlir, tez barışsın küsənlər, talih sizə yar olsun, sevilənlər, sevənlər. Bizim yan yana bahar necə yaraşır Azərbaycana Qızlar əlində qına Qonca bizim yan yana bahar necə yaraşır Azərbaycana Qızlar əlində qına Qonca bizim yan yana bahar necə yaraşır Azərbaycana Qızlar əlində qına Qonca bizim yan yana bahar necə yaraşır Azərbaycana Aziz izleyiciler, dünya zaman efirdedir. Hemşeki kimi stüdyomuzun qonağı Ustad Yaqub Çəkəryan huzurunuzdadır. Və əlbəttə biz bugün ustada bir iki sual verəcəyik və bu suallar ətrafında ustad öz bir mütəxəssis kimi öz fikrini, öz analizini sizlərə çatdıracaq. Salam ustad. Ha, merhaba. Ustad, bugünkü verilişdə istərdik sizə əsasən 3 sual. Evet. Sualla sizə müraciət edək. Birinci sualımız budur. Birinci sual əlbəttə ki, insan tarixinə maraqlıdır. Yəni bizim regionda bilirsiniz ki, mart ayının 13-də bazar günü Ankara'da böyük bir terror aktı olub və bu terror nəticəsində rəsmi xəbərlər 37 insanın ölümünü xəbər verdilər. Bu arada sizin fikrinizi bilmək bizim üçün maraqlı olardı. O resmi rakamlar aradan epey 3 gün geçti. Yalnız bunun hala kimler tarafından tertiplendiği konusunda herhangi bir beyanat yapılmıyor. Hükümet devamlı ya PKK'yı suçluyor ya da Kuzey Suriye'deki PYD'yi. Yani Demokratik Birlik Partisi'ni, bu Kürtlerin partisidir. Terörist, işte PKK'lı terörist, PKK'lıymış, Kuzey Suriye'ye geçmiş, orada terör eğitimi almış. Madem PKK'lı, yani PKK'yı terör örgütü olarak kabul ediyorsunuz, eğer o
terör, onun terörist olması lazım. Teröriste ne diye gidip bir de Kuzey Suriye'de eğitim alacak. Velhasıl Ankara'nın göbeğinde oldu bu terakt. 17 Şubat'ta bir tane daha olmuştu. Orada da resmi kaynaklara göre 28 insan ölmüştü. Ölenlerden 21'i askerdi. Yani Genelkurmay Başkanlığı'nın binasının hemen yakınında. Onun barasını biz kesen verişimizde danışmıştı. Evet. Yani bugünkü bizimki. Bu da Kızılay Meydanı'nda oldu. O terör aktının olduğu yerden 100 metre bu tarafta. Ankara'nın en merkezinde. Yani devlet, hükümet binalarının bulunduğu mahallenin meydanında. Bu teraktan 2 gün önce Ankara'daki Amerikan sefareti, Amerikan vatandaşlarını, Türkiye'yi ziyaret eden Amerikan vatandaşlarını ikaz etmişti. Yakında terör eylemi olabilir. Muhtemelen bu terakt Kızılay Meydanı'nda olacaktır. Siz eğer Ankara'daysanız önümüzdeki günlerde Kızılay Meydanı'nda gitmekten kaçının diye. Biraz... Amerikan sefareti biliyor. Türk emniyet güçleri, polis, jandarma, istihbarat bilmiyor. Çok maraklı. Çok maraklıdır tabii. Çok tuhaf. Bir başka husus da dikkat çekmek isterdim. İzleyicilerin dikkatini çekmek isterdim. Bu teraktı kınamak için 37 diyorlar, o kadar adam öldü. O 90'dan fazla yaralı var. Bunların 19'unun durumu çok ağır dediler. Evet, kınamak için nümayiş yapıyorlar. Ankara'da, İzmir'de, Eskişehir'de, Bursa'da, İstanbul'da terörü kınamak için. Ama polis ve emniyet güçleri müdahale ediyor. Nümayişçilerin üzerine gözyaşartıcı bomba, gazikli su şiddetle şey yapıyor, dağıtıyor, şiddet kullanarak. İyi de bu adamlar terörü gınar ediyorlar. Neden? Çünkü bu nümayişçiler terörü kınamanın yanında Erdoğan'la Davutoğlu ve hükümet PKK'yı, Kuzey Suriye'deki Kürtlerin partisi olan PYD'yi lanetlerken nümayişçiler de terör sebebiyle Erdoğan'ı, Davutoğlu'nu ve Türk hükümetini lanetliyorlar. Onun için bıktılar artık. Hükümet nazırlarından biri teraktan hemen sonra çıkıp televizyona diyor ki terörle birlikte yaşamaya alışmalıyız. Hükümetin görevi vatandaşlarının can ve mal güvenliğini muhafaza etmektir. Vatandaşlarına terörle birlikte yaşamayı öğretmek değildir. İşte bunu kınadıkları, bunun için hükümeti, Davutoğlu'nu ve Erdoğan'ı lanetledikleri için polis nümayişçilere karşı şiddet kullanıyor. Bəli, ustadı, aydın mesele deyil, yani Türkiye'de vəziyyət çok ağırdı. Yani hələ get-gedə ağırlığa gelir. Və istərdi ki, ikinci bir sualı da sizə ünvanlayaq. İkinci sual, əlbəttə, yəni regionumuzla Türkiyə ilə bağlıdır. Evet. Siz bilirsiniz ki, Azərbaycanda bir millətlər təşkilatının bir qlobal yığışması olmalıydı. Yəni orada Erdoğan da gəlməliydi, konferans. Olacak ayın 25'inden 27'sine zaten. Ne vakte zaten? Hele vakt var ama Erdoğan gelmedi. Yani ilan edip gelmeyeceğim. Ve bunun nevazinde İlham Aliyev Türkiye'ye sefer etti ve şimdi biz orada göstereceğiz onların nece öpüşmesini. Yani bakırsan bir Gürcü İslam'ı kabullenmiş Gürcü ve evet, bir özünü Müslüman kimi, Türk kimi kaleme veren Kürt.
Gidip orada öpüşürler. Türk dünyasının rehberi. Yani bu insanları ele bir lah hala koyurlar. Yani bunlar bu insanları, yani o orada Türkleri kırdırır, mehfili Türk evet. milletini. Bu da burada Azerbaycan'da bütün o halkları Türklerle birlikte kırır. Bu ayrı bir mövzunun söhbətidir elbette. Ben isterdim ki bu İlham Əliyevin oraya gitmesi ve bu ne meseledir? Neyse bu ne oyundu? Bunlar asırlar. Terak demiştik Mardin 13'ünde oldu. Erdoğan pazar günü, pazartesi Mardin 14'ünde Bakü'ye gidecekti. Terak nedeniyle iptal etti ziyaretini. Bunun üzerine İlham Aliyev geldi. Erdoğan da İlham Aliyev'i kabul ederken teşekkürlerini bildirdi. Aslında bu ziyaret Şubat ayının 18'inde planlanmıştı. Ancak Şubat ayının 17'sinde Ankara'da, yine şehrin göbeğinde bir başka terör eylemi olmuştu. Hani biraz önce demiştim ya 29 kişi katledildi diye. Onun için Erdoğan o zaman ertelemişti ziyaretini, Bakü ziyaretini. Bu ikinci ziyareti de iptal etti. İptal edince de Aliyev kendisi kalktı, Ankara'ya geldi. Neden gitmek istiyordu? Biliyorsun Ruslarla münasebetler iyi değil. Türkiye doğal gaz sıkıntısı içine girebilir. Çünkü enerjisinin dışarıdan ithal ettiği enerjinin %67'sini Rusya'dan alıyor. İthal edilen gazın %55'ini doğal gaz diyorlar Türkler. Rusya'dan alıyor. Ruslar belki vermeyebilir, belki kısıtlayabilir. Bunun için önce bir Katar'a gitmişti. Katar'ın doğal gazı var. Ancak boru hattı yok. Onu Türkiye'ye getirmek mesele. O 2-3 sene sürer. Azerbaycan'ın da yeterli derecede doğal gazı yok. Türkmenistan'ın var. Ancak Türkmenistan gazı önce Azerbaycan'a gelecek. Hazar Denizi'nin altında boru döşenecek. Ondan sonra Türkiye'ye. Yani bu da 1-2 senede bu sürer. Sonra da maliyeti de çok pahalı. Birkaç milyar ister. Yani Hazar Denizi'nin altından boru döşenecek, gelecek Azerbaycan, oradan da Türkiye, Erzurum'a geliyor. Bakü, Erzurum boru hattı yeterli değil. Erzurum'dan da ta İstanbul'a kadar uzatmak gerekir. Yani çok maliyetli. Erdoğan Rus uçağını düşürmesinden sonra ne yapacağını şaşırdı. Türkiye'de turizmciler iflasın eşiğine geldiler. 1000'den fazla, geçen sefer 990 otel, turistik otel satışa çıkarılmıştı. Antalya'da, sadece Antalya'da. Şimdi 1300 otel satışa çıkarıldı. Oteller boş, gelen yok. Ben baralıdır, satırlar, onu alan var abi. Yok, alamıyorlar. 4 milyon Rus turist geliyordu, 4 milyon. Almanlar da gelmiyorlar. Beli, beli. Yani yılda Rus turistlerden 7 milyar dolar kazan, kar ediyorlardı. Turizmin de bir masrafı yok. Yani fabrika değil ki oraya büyük masraflarla inşa etmek gerekir. Bu Erdoğan'ın yaptığı bu hata yüzünden hem turizmciler, ümumiyetle Türkiye batır. Hem köylüler, domates, biber, patlıcan, salatalık üretenler, hem meyve üretenler, mandalin, limon, portakal vesaire, onlar da battı. Neyse ustad, biz bunları biliriz ki bizden əlavə da bizim izleyicilerimiz de bunları bilir. Bize indi konkret meseleler ki, suallar ki size vereceğiz. Üçüncü sualımız, mənə bilirəm ki axırıncı sual evet, bu evet. olsun. Bu biraz belki uzun çekti bu söz. Rusya kosmik silahının, bu kosmik hava nöbələrinin evet. və ümumiyyətlə də müəyyən təyara, bombardıman təyarlarının Suriyadan çıxartması xəbəri oldu. Yəni bunu çox adamlar bu hansı ki bu regionda istəmirlər, bu pan türkçülər, sonra uzağı görməyən insanlar çox belə sadlıqla, belə şadyanlıqla belə qarşıladılar ki
Nihayet Rusya çıkır oradan. Ümumiyyətlə, biz bildik ki, bu nəyə görə Rusya oradan çıxmır. Əlbəttə ki, Rusya orada müəyyən qüvvələri aparır, hansı ki orada lazım deyil. Rusya bu 5 ay ərzində Amerikanın, NATO'nun 3-4 il ərzində gördüyünü bir 5 aya gördü. Yəni, ümumiyyətlə, indi biz bilirik ki, Əsad ordusu çoxlu silahlara malikdir. Hətta S-400 silahları, raketleri var onlarda. Bu dünyanın heç birini... Onlar kalıyor. Bəli. Yəni, əlbəttə, çox qüvvələr də qalır. Bizim Rusiyanın kreseri də orada qalır dənizdə. Yəni, o daşımaq, yəni, bir, elə bir ekstrini hal olan kimi, onlar force major olan kimi, onlar yəni orada dərhal Rus ordusu hazırdır. Bu barədə nə deyə bilərsiniz? Yəni, bu insanlar çox belə, bəziləri şaşkın evet, alırlar. Evet, biraz bir kısmı da çox böyle seviniyorlar coşku bəli. İçində. Aslında ve yanlış şeyler de söylüyorlar. Guya bu IŞİD MİG uçağı vurmuş, MİG teyaresi de ondan sonra Ruslar teyarelerini alıp götürmüşler. Ruslar teyarelerini değil, askerlerinin bir kısmını sadece teyareler orada kalıyor. Tartus hava deniz üssünün yanı sıra karada da iki tane hava üssü var. O üsler de kalıyor. Burada hizmet veren koşun diyorsunuz siz. Askerler de kalıyor. Ve Türkler hatta dedi ki bu askerler orada kalmasının başlıca sebebi mütarekeyi denetlemek. Yani mütarekenin işleyişini denetlemek için orada kalıyorlar. Bəli, bəli. Yani Rusların oradan çıkardıkları teyare değil, silahlar değil. Bir grup asker. Bəli. Onun sayıları da pek büyük değil. Teyareyle götüremezsin binlerce asker. Yok, müeyyen teyareler de aparır. Onlar orada lazım demek ki lüzumu yok. Ancak asıl güçler orada kalıyorlar. Bəli. İşte böyle yalan haberleri yayıyorlar. Ruslar işte bütün uçaklarını dinleyen de zanneder ki Tartus deniz üstünden, karadaki hava üstünden bütün ne var ne yok aldı götürdü. Ruslar tamamen çekildi. Hayır öyle değil. Muayyen miktarda asker belki de bir iki uçağını da alıp götürmüştür. Tabii onun yerine daha modern teyareler getirip oraya komazsa. Onu da zaman gösterir. Rusların oradan çekilmesi tabii Esad rejimini çok zor durumda bırakırdı. Ancak Putin Ruslar Suriye'ye müdahale etmeden önce 30 Eylül'den önce demişti ki biz dostlarımızı satmayız. Yani ihanet etmeyiz demişti. Böyle. İhanet edeceğini de Putin'i zannetmiyor. Ustad, bugün biz İranlıyıq, talışlar da İran evet. Talqıdır. Bugün bizim için çərşənbə deyirlər. Talışlar ona kul deyirlər. Həftənin Novruzdan öncə, həftənin üçüncü günü, bu evet. Çərşənbə günüdür. Bu böyük bayramdır İran xalqlar. Çox yaxşı bayramdır. Burada hansa gərək yaxşı sözlərdən danışasan. Əfsuslar olsun ki, bizim indi biz elə bir dövrdə yaşayırıq ki, biz istərdik ki, tarixdən danışaq, mədəniyyətdən danışaq və belə çox maraqlı şeylərdən danışaq. Və əfsuslar olsun ki, bu dünyada bu gedən bu hadisələr, bu geopolitik cəhətdən istər olsun, bu siyasi məsələlərdə, yəni siyasi özünü rəhbər seçənlərin evet. Səriştəsizliyi ucbatınından, istər Azərbaycanda olsun, istər Türkiyədə olsun, istər başqa ölkələrdə olsun, İstər Amerika'da bəli, olsun. Və bu insanlar, yazıq insanlar belə bir əziz bayramlarını keçirtmək üçün, yəni sevinməyin əvəzinə əziyyətlər, əzablar çəkirlər. Biz bunu görürük. Biz özümüz də o insanlardanıq, əzab çəkir. Ona görə bizim də qohumlarımız adamlar. Hepimiz çəkiyoruz yani. İstərdik ki, bu əziz gündə bizim əziz tamaşaçılarımıza bu çərşənbə bayramı münasibətlə sizin qısa bir sürətdə arzunuz nədir? Yəni, ben çərşənbə bayramı vesilesiyle talişlerin tüm İran halklarının, İran İslam Cumhuriyeti'nin Novruz'unu şimdiden tebrik etmek istiyorum. Çok sağ ol ustad. Siz de sağ olun. Biz de sizi tebrik edelim. Siz de İranlısınız. Evet. Sağ olun. Müzik
Paşalığım kaynar oldu, çiresini sizden aldım. Uşalığım kaynar oldu, çiresini sizden aldım. Siz piyada, ben sanatlı, kulak suyu dağa bası. Siz piyada, ben sanatlı, kulak suyu dağa bası. Kulak suyu dağa bası, kulak suyu.